Bora menizde bir yenge mene vada fikirlerde. Özbekistan Respublikası bayrağı tohumundan bütün münasebetler bir yenge bayramla hem menizde çıkalma tabi demem. İştenkler var, muvaffakiyet dilemem. Yurtumuz yükselə versin, teşrik olsun yurtumuzda. Mənə bir gün Riyad Dövlət Universitetində 23-cü il bitirişlərindən uşaqı tədbir etkizləyibdi. Bu tədbirə çakılgənini fırsat mən. Bu tədbirdə işə çıxarış vəkilləri, biznes sahasındakı, ictimai sahada fəaliyyət göstərən xadımlar və başqa sahalarda birgə uşaqı təşkilləşdirildi. Bu təşkilləşdirilən əsasi maqsəd bu yaş bitirişlərə yeni iş fəaliyyətində boladigən həyat sabahları, özlərimizi şu gün geçen fayda gösterkenini, tecrübelerini gösteririz. Okulcunun devrede, olimpiyadalarda böyle iki üçlü üçüncü oranlarına alınan bir sürü ülkeye çıkan okulculara 100% bir sebep olacaklar. Okulcunun devrede. Arkadaşlar. 100% bundan üstlenme aldı. 50% sertifikatı kullanılmış aldı. 40% jandarmadan aldı. Ali tayfalı. Dersi var 25 saat. Bir yarım da seder. Harun 15-20 milyon aralığında aylık altında 30'dan sonra 100'dan açtı. Thank you.